Əziz tamaşaçılar, səhərimizi açdıq. Yeni həftə günündəyik. Birinci ilk iş günündəyik, amma soyuqdur. Hava nəyi var soyuqdur? Odur ki, yola çıxırsınızsa əlinizi qalın giyinin. Və deyirlər ki, bu elə regionda olan ölkələrdən gələn, Rusiyadan istər, Gürcüstanın və s. gələn o müəyyən siklonlar var ki, onların sayəsində. Çünki müəyyən bir günlər isti hava şəraiti hökm sürürdü. Heç dekabrın əvvəlində qışa uyğun olmayan, payıza uyğun olmayan hava şəraiti idi, amma artıq temperatur çox aşağı düşüb və bu hava şəraiti bizi... İstəyirəm deyim, nə qədər gözləyəcək. Nə qədər gözləyir? Amma gözləyəcək. Əsli mesajları almış olmuşuq. Sosial şəbəkələrdə mən görüntülər çıxdı qarşımıza. Qonşu ölkələrdə olan soyuq hava kütlələri filan istər-istəməz. Bunun bizə də təsiri olacaq, heç şübhəsiz. Səncə qar yağacaq? Yağacaq, əlbəttə yağacaq. Düşünürsən, 31 dekabrda qalır. Şaxtanı hiss etmək olur, özü gör kime sual verirsen, kənddə böyüyən bir oğlana sual verirsen. Deməli, mən yavaş-yavaş hiss edirəm ki, artıq qar gəlir. Paytaxt Bakıda yəqin ki, yeni ildə qar olacaq. Bunu hiss edirəm. Və bununla da bağlı daha ətraflı məlumatları bizə əməkdaşımız Nilüfər təqdim edəcək canlı bağlantıyla. Ölkə ərazisində bizi necə hava şəraiti gözləyir? Nilüfər, sabahın xeyirli olsun. Sözü veririk sənə. Buyur. Salam, sabahınız xeyirli və uğurlu olsun. Hər birinizi salamlayıram. Elə sizin də qeyd etdiniz ki, artıq ötən həftədən etibarən havalar soyumağa başlayıb, temperatur aşağı düşüb və hətta yağış da yağır. Bəs gəlin görə bugün gün ərzində hava necə olacaq? Bizi yağışlı, yağmurlu bir gün gözləyirmi? Bizə bundan bağlı daha ətraflı məlumatı Leyla xanım Mədətova çatdıracaq. Salam, xoş gördük sizi. Bizi bugün necə hava gözləyir? Salam, sabahınız xeyir. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraitinin bugün səhər saatlarından tədricən kəsiləcəyi gözlənilir. Belə ki, Bakıda və Abşeron yarımadasında dekabrın 18-ci gün ərzində, eləcə də 19-unda və 20-sində hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləkləri üstünlük təşkil edəcək. Havanın maksimal temperaturu 18-ində 4-7 dərəcə isti, 19 və 20-sində bir qədər yüksələrək 6-11 dərəcə isti olacaq. Bölgəmizdə də müşahidə olunan yağıntılı hava şəraitinin bugün gündüzdən tədricən kəsiləcəyi, 18-i gündüzdən 19 və 20-sində əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi rayonlarda duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəzi aran rayonlarında 6-11 dərəcə isti, dağlarda 0-5 dərəcə şaxta olacaq. Təşəkkür edirəm, çox sağ olun. Az öncə də qeyd etdiyimiz kimi artıq yağışlı, yağmurlu günlər olmasa da temperatur aşağı düşəcək, yəni hava soyuq olacaq. Odur ki, evdən çıxarkən əyiniz qalın geyinməyi unutmayın. Mən isə buradan hər birinizə havadan asılı olmayaraq xoş həftə arzulayıram. Hələlik isə bizdən bu qədər. Buyurun, söz sizədir. Təşəkkür edirik Nilüfər ətraflı məlumatı üçün. Sənin sev elə bu soyuq havada tez çox qalma. Gəl işə, qayıt işə.